Fevralın 21-də Təhsil Nazirliyi Novruz mühazirələrinə başlayıb. Musavat.com xəbər verir ki, İçəri şəhərdə Muğam klubda keçirilən Novruz mühazirələrinin ilk görüşündə xalq yazıçısı Çingiz Abdullayev sözün təbiət və ədəbiyyat şəkli, zamanın gerisində, yoxsa mövzusundan danışıb. Çingiz Abdullayev tədbirdə iştirak edən millət vəkilləri, redaktor və ziyalılar qarşısında çıxış edərkən, öncə Azərbaycan gənclərinin inkişafında mütaliənin rolunu vurğulayıb. Onda qeyd edək ki, Novruz mühazirələrinin keçirilməsinin əsas məqsədi təhsil və elmin bu və ya digər sahələrə dair mövzunun gündəmə gətirilməsi və populyar dildə təqdim olunmasıdır. Təhsil Nazirliyi ötən ildən başlayaraq Novruz mühazirələri keçirir. Mühazirələrdə tanınmış alimlər, beynəlxalq və yerli təhsil ekspertləri, davamlı inkişaf, Novruz bayramının tarixi kökləri, ölkəmizdə informasiya texnologiyaları sahəsinin inkişafı, postmodernist və təhsil mövzularından bəhs ediblər. Məğrur Mərd, Sevinç Telman qızı, Musavat.com üçün.